İlk dəfə BMW avtomobili mən özüm də Almaniyadan gətirib sürmüşəm. Ən birinci Bakıda məndə olub öz Almaniyadan gətirib. Keçmişin BMW-lərinə iki çatan BMW olmaz. Yox, çatan olmaz. Bir dənə bir balaca o vaxtı Jiguli-yə də ödəmişdi Samara-ya bir yerindən resk gedirdi. Bunlar yerindən bir balaca zəifdir mənim, amma sürəti möhkəm yığır. Həqiqətən də BMW 1000 hadisənin qabağını alan avtomobildir. Bunu mən özüm görmüşəm, şahid olmuşam rayon yollarında belə. Yenə deyirəm, ilk dəfə onun ikisi gəldi Respublika, biri avtomat, biri mexanika. 318-lə gəlmişdilər. İnjektor sistemini daha ki burada Respublikada heç kim bilmirdilər ki, yəni karbüratör, hamı karbüratör ödəmişdi, injektor bilən yoxdur. Bircə dənə yer var idi o injektor sistemində, Mor Vağzalın yanında. Orada bir nəfər. Bir dənə zəif yeri də odur ki, BMW-də, mən deyim bir sərkər kimi, temperaturu pasiyanın nəzarətdə, bir balaca temperatur qalxan kimi qalıqqada, motor qalıqqası çox zəif, yəni incədir. Tez qalıqqadır, sıradan çıxır. Valla F10, litfasona bağında F10-dur, yəni belə ki, onun da indi bəzi incə yerləri var. Bir də ki, iriliyi şəhərdə sürməyə çox səsləsəm. Məndən olsa bir dəqiqə ən ləzzətli BMW-nin kupeyləri. O iki qapılı kupeyləri ya, bəli. Bir yaşdan sonra həvəs var. Avtomobilist idi, daha bununla böyümüşük. Yəni, avtomobilə həvəs var, Allahın verdiyi. O vaxt hələ üzr istəyirəm, bilməyəm, yeri var, yoxdur. Məktəbdə, dərsdə də, hələ mən balaca siniflərdən dirəm. Uşaqlar 8 yıl imtihan verəndə mən maşın şəkli çəkildim çağırdım. Yəni belə-belə, Sovet maşınları zavodunda işləmişəm. Mən 6 ay burada olurdum, 6 ay Təliyyətdə, Samarada. Yeni modelin 18 çıxanda hamı baxır ki, bu nə qəşəm. Amma sürən adam heç bilmirdi ki, onun qabaqları aparır da hərəkət edir. Yəni biz ölcəmişdik, Zaporojiyi, Moskvi, Cildur. 09 çıxdı, dalıca ondan sonra 21-41. Belə-belə yeniləndi də maşın. BMW elə bir ki, Raskot demək elə birinci benzindən başlayır. Amma indiki köhnə BMW-lər möhkəm, indiki BMW-lərin detalları da üzr istəyirəm. O biri Kia, Hyundai-ya baxanda həqiqətən də bahadır. Həm də formaları elədir ki, onu başqa işin əvəz eləmək hələ olmur. Yəni, ay başqa modeli qoymayın, belə şeylər yoxdur. Yəni, sırf özün kimi yarışlamaq. Siz hələ deyirsiniz BMW, ondan qabaq məndə bir yox. Bu maşını görürsünüz bu ayırda ki. O mənim Azərbaycanda bir dənə qalır. Yəni, onun da konfortu başqa şeydir. Məsələn, indi bir Bakıda belə yekə maşın sürməyinə belə çətinlik var. Amma BMW-ni hamı yığılıb baxardı ki, bu nə maşındır belə. BMW-nin açığı siftə buraxılışda, indi F10 gəlir, özü bilirsiniz, təzə modellər var. Amma əvvəlki buraxılış vardı o vaxt ki, buraxılış. Onun möhkəmliyinə, onun detalı möhkəmliyinə heç də çıxa bilməz. Həqiqətən də BMW 1000 hadisənin qabağını alan avtomobildir.